Prezident İlham Əliyevin fərmanına uyğun olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən ünvanlı dövlət sosial yardımı sistemi üzrə yaradılan vahid elektron müraciəti və təyinat alt sisteminin sınaq işlərinə başlanılıb. Sınaq ilk olaraq Bakının Binəqədi və Yasamal rayonlarında aparılıb. Ünvanlı dövlət sosial yardım üzrə avtomatlaşdırılmış sistem vətəndaşlara ünvanlı dövlət sosial yardımın alınması üçün elektron formada müraciət etmək imkanı verir. Yardımın alınması üçün elektron formada müraciət bu sistem üzrə yaradılan vahid elektron müraciət və təyinat al sistemində qəbul ediləcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Təminat Xidmətinin rəisi Çingiz Əliyevin sözlərinə görə, vətəndaşların ailələrinin ünvanlı dövlət sosial yardım alma hüququna baxılması üçün lazımi araş və məlumatlar artıq onlardan tələb olunmayacaq. Aidiyyəti qurumların informasiya resurslarından elektron qaydada ediləcək. Bununla bağlı olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin elektron hökumət portalı üzərindən 20 qurumun müvafiq informasiya resurslarına çıxışının təmin olunması nəzərdə tutulur. Həmin qurumlardan artıq 12-si tərəfindən müvafiq informasiya sistemləri və servislərin portalı inteqrasiyası işləri başa çatdırılıb. Digər qurumlar tərəfindən də bu yöndə işlər artıq son mərhələdədir. Bakı şəhərində Binəqədi rayon əhalinin sosial müdafiəsi mərkəzində və Yasamal rayonunun sosial müdafiəsi mərkəzində bu məqsədlə yardım masalarından ibarət kabinet təşkil olunub. Vətəndaşlarımıza həmin kabinetə müraciət edərək dövlət qurumlarından ünvanlı sosial yardım almaq üçün tələb olunan zəruri sənədləri əldə etmədən yalnız ailəni təmsil edən şəxsin notariusa müraciət etməklə, ərizə bəyannamə sənədini əldə etməklə müraciət etmək imkanları yaradılıb. Yeni sistem təminatlı ailələrin ünvanlı dövlət sosial yardımla təminatı sayəsində məmur vətəndaş ünsiyyətinin aradan qalxmasına, həmin ailələrin bu yardım növü üzrə sürətli, rahat və şəffaf xidmətlərə çıxışına imkan yaradacaq. Sosial yardım alınması elektronlaşması çox yaxşıdır. Mən buna görə cənab prezidentə minnətdarımızı bildirirəm. Bizim kimi insanlara belə qayğı ilə yaraşır. Müvafiq qurumların informasiya resurslarından əldə edilən məlumatlar əsasında ünvanlı sosial yardım üçün müraciət edən vətəndaşın və ailəsinin gəlirləri, aylıq xərcləri, maddi məişət şəraiti üzrə ətraflı qiymətləndirmələr aparıldıqdan sonra ailəyə yardımı təyin olunub-olunmaması barədə qərar avtomatik şəraitdə qəbul olunacaq. Yardımın ödənilməsi məqsədi ilə həmin şəxsə dair bank hesabının açılması üçün sistem tərəfindən müvafiq banka sifarişin verilməsi də avtomatik şəraitdə həyata keçiriləcək. Qəbul edilən qərar ünvanlı dövlət sosial yardımın alınması üçün müvafiq bankın ünvanı və bank kartının hansı tarixdə təhvil götürməli olduğu barədə məlumatlar ailəni təmsil edən şəxsin elektron ünvanına və yaxud ismarış formasında mobil telefonuna göndəriləcək. Tural Qurbanov, Zardadaşov.